Tovuz rayonu Hacılar kənd şəhidi Orucov Elbəyi Məhəmmədoğlunun əziz xatirəsinə ithaf edirəm. Dilşad, elə bilmə mən unutmuşam. Şəhidlərimizə daim yanmışam. Qanı bahasına torpaqlar alıb. Bütün arzuları yarımçıq qalıb. Haqqı danılmazdı o cəsurların. Qəlbinə dağ çəkiblər mənfurların. Sənin yoldaşın da o sıralardan. Nakam köç eyləyib fani dünyadan. Rütbə daşısa da çiyinlərində, yenə dayanmayıb o öz yerində. Nə geri çəkilib, nə dalda qalıb, şəhidliyin zirvəsinə ucalıb. Ağdamda döyüşüb sonuncu dəfə. Gülablıda yağı alıb hədəfə. Vətən bayrağını qaldıran zaman ona yağı düşmən verməyib aman. O dağ çəkmək üçün ermənilərə əlindən bayrağı atmayıb yerə. O günə tuş gəldi ömrünün sonu. Tanrı dərgahına apardı onu. Tənha qalan cavan qəhrəman ana ömrünü həsr etdi övladlarına. Azəri qızı idi, mətin dayandı. Ürəyində gizli alışdı, yandı. Nakam taleyinə hey yana-yana. O həm ata oldu, həm də ki ana. Fəridə şərikdir dərdlərinizə. Bir də şəhid dağı dəyməzə. Fəridə şərikdir dərdlərinizə. Bir də şəhid dağı dəyməsin sizə.